Salam əziz Səngər TV tamaşaçıları. Bilmirəm siz nə qədər, amma mən sizin üçün çox darıxdım. Hadisələr də getdikcə gərginləşir. Və əsas məsələ dünya üçün də, Azərbaycan üçün də bir dəqiqə Ukrayna məsələsidir. Ukrayna-Rusiya müharibəsidir. Dünyanın ona münasibəti, dəngə düzənin dəyişilməsi. O böyük, o boyda böyüklüyə gəlib çatmaq üçün əvvəl balaca başlayacağıq. Məsələn, başlayacağıq Astaranın Buruzuband kəndindən. Ukraynaya gedib çıxmaq üçün görün neçə min kilometr yolları Buruzuband kəndindən ora. Biz Ukrayna sevgisinin, Ukrayna qələbəsini istəyiriksə Buruzubanddan başlamalıyıq. Məsələn, Buruzuband kəndinin bir müəllimi var. Tufan Rəfiyev. Dünya onun vecinə döyür. Verilişə baxır, Rəşad Mahmudova müraciətə baxır, qayıdır, məktəb direktorunun tərbiyəsinə, əxlaqına bax. Xadimə yanında deyir, xadimə yanında, məktəb direktoru. Aydın John kim deyir, mən pulumu vermişəm, həll eləmişəm. Tufan Rəfiyev, sən pulu kimə veribsən, bir o qədər də verəcəksən. Cinayət işi başlanmasın. Əmin olduğun Rəşad Həsənov, bel bağladığın Hacı Şükürov, özü gəlib o xadimələrdən, o kənd adamlarından üzr istəyəcək. Bunu mən lotu kimi demirəm. Azərbaycan Respublikasının qanunları bunu tələb edir və Azərbaycan Respublikasının qanunlarına əməl olunacaq. Bilirsiniz niyə? İndi bu verilişdə mən 50 illik yubileyimdəki çıxışımdan bir hissəni nəzərinizə çatdıracağım. Sizin də Emin Əmrullayevində. Mən konstitusiyasız adam ola bilərəm. Mən nə bilim həyatda hansısa meşan görüntülərdə ola bilərəm. Amma mən ən sarsıntılı anlarımda, ən ağır günlərimdə, ən tərbiyəsiz vaxtlarımda belə müəllimi görəndə ayağa durmuşam. Bunu sənin varlığından xəbərim olmayanda demişəm 2018-ci ildə. Və yadınızda saxlayın, siz də, Rəşad Həsənov da, Rəşad Mahmudov da dünyada heç bir pul lazım olanda hansısa gücə malik deyil. Məsələn, bizim dostlardan Aqil Alaşov danışıb. Saqib Sabancı Nərgiz TV-də, NTV-də müsahibə verəndə müxbir xanım ondan soruşur ki, bilirsən Saqib Sabancı kimdir? Türkiyə tekstilinin atası Süleyman Dəmirələ və Süleyman Dəmirəlin timsalında Türkiyə dövlətinə borc verən, kredit verən adam. Heydər Əliyev Azərbaycana gələndə dedi ki, Saqib bəy, mənim pulum yoxdur, prezident adama biraz da pul vermək xərcləyib. Elə bir adama sual verdilər ki, sən xoşbəxtsənmi? Qayıtdı, dedi ki, yox. Mən istəyirdim, mənim oğlum olsun, mən ona Jaguar alım. Amma mən heç ona corab da ala bilmədim və ekranda onun əlil oğlunu göstərdilər. Bunları niyə başlayıram? Müəllim nə isə izah edəndə nümunə gətirir. Mən Azərbaycan müəllimi, Azərbaycan müəllimlərinin müəllimi Naziri Emin Əmrullayeva bunu misal gətirirəm. Siz elə bilməyin, biz deyirik bunlar boş şeydir. Siz elə bilirsiniz, bu nazir arvadları, bu icra başçılarının arvadları, qızları, onlar haqqında efirlərdən deyilənləri oxumur, xəbərləri yoxdur. Siz elə bilirsiniz, o nazirlər evə gələndə, o icra başçıları evə gələndə, arvadları onlara demir ki, gəl, var yoxundan keçən ərim, gəl. Bizi yağbal içində, bizim var yoxumuzu söydürə-söydürə yaşadan nazir, gəl sənə qurbanım. Amma Azərbaycan xalqı da evində deyir, gəl, mənim hökumətin urvatsız elədiyim ərim, gəl. Mənim vətən uğrunda qıçını itirib, veteran adı olmadan gəzən, veteran təqayüdü almadan vətən üçün vuruşan ərim gəl. Bax, belə kontrastdır Azərbaycanda. Elə bir söz oxumurlar o nazirlərin arvadları, qızları, gəlinləri. Nələr yazırlar. Öz evində arvadından, qızından utanmayandan nəinki nazir heç çoban da çıxmaz. Ona nəinki təsir. Bizim təsirin indi bizdə tənqidin səviyyəsinə bax da. Dostlardan biri vardı, dünyanəcən İlham Əliyevin əleyhinə gedirdi. Biz indi İlham Əliyevdən tənqid səviyyəsindən, nazirləri tənqid səviyyəsindən, icra başçıları tənqid səviyyəsindən birisi nəyə düşmüşük? Gecə barını müzakirə edirik. Gecə barını müzakirə edirik.
biz Kemalettin Heydarov'u, Rafael Mirzayev'i müzakirə eləməkdənsə, Ziya Məmmədov'un bu ölkədən taladığı pulları, Ramiz Mehdiyev'in bu ölkənin başına açdığı oyunları müzakirə eləməkdənsə, Mirşahin'in dediyinə mız qoyuruq. Biz Mirşahin'i müzakirə edirik, Əflatun Amaşov'u müzakirə edirik. Biz bununla istəyirik ki, dünya bizə dəyər versin. Əgər ölkə normal, demokratik ölkə olsaydı, bu ölkədə kəramət böyükülün qəhrəmanlığına ehtiyac olmazdı. Bu ölkədə Aydın Caniyevə kimsə yazmazdı ki, halaldır sənə, sən həqiqətləri deyirsən. Normal, demokratik ölkənin qəhrəmana ehtiyacı olmur. Normal, demokratik ölkənin yazısından mövqe bildir iddiası olmur. Ziyalı axtarılmır orada. Normal demokratik ölkədə olmur. Və normal demokratik ölkədə hər bir kəs həqiqi hərbi xidmətə çağırılan vətəndaş könüllü şəkildə gedir, çağırışdan yayınmır, gedir, müharibə olursa, dövlət müharibə edirsə, aparır Vietnama, aparır Afqanistana, aparır Rusiyaya, döyüşür. Bu onun dövlətinin siyasətidir. O bilir ki, dövlət başçısı normal demokratik seçki ilə keçirilib, dövlətin milli doktrinası var, dövlətin təhlükəsizlik doktrinası var, var. Lazımdır Afqanistanda vuruşaq, lazımdır Vietnamda vuruşaq, lazımdır Ukraynada vuruşaq. Normal demokratik ölkədə, Azərbaycanda Səngər TV 3 dənə mikrofon qoyub, danışır, qazinin haqqı verilmədi, veteran adı verilmədi. Zabit generallara görə orden medallarından intihar. Bala, niyə? Niyə mən qazinin problemini həll eləməliyəm, işıqlandırmalıyam? Bu milyonda bir olmalıdır. Orada da hansısa anlaşılmazlıq olanda. O halda ki, həmin qazinin, veteranın vuruşduğu hərbi isə sonuncu adamına qədər döyüşdə ölüb, bu tək qalıb. Sübut edə bilmir ki, mən insa ilə hərbi hissədə erməniyə qarşı vuruşmuşam. Təsdiqləyən şahid yoxdur. 21-ci əsrdir. Əskərlər hansı hərbi komissarlıqdan çağırılıb? Hansı hərbi hissədə xidmət edib? Hansı döyüş əməliyyatına göndərilib? Yoxdur. Azərbaycan qəbristanlıqları doludur naməlum əskərlə. Nətər naməlum da kişi? Sən xalqın oğlunu aparmışsan döyüşə, hərbi hissədən aparmışsan, qeyd eləmişsən, hesabat vermişsən, çağırış planı yerinə yetirdi, hansı hərbi hissəyə göndərmişsən, hansı komandirə vermişsən, hansı döyüş bölgəsində, hansı döyüş əməliyyatına göndərmişsən, bu planlı deyil. Yaxdım Əli çağırıb küçədən, Həsən, aydın, gəl gedək buradan erməniyə qarşı vuruşaq. Sən niyə onun döyüş xidmətlərini qiymətləndirməyəsən? Sən niyə ona o pətəni verməyəsən? Özün qərar vermişsən, filan-filan vaxtı döyüşənlərə ikinci Qarabağ müharibəsi veteranı, birinci Qarabağ müharibəsi veteranı. Sən bu ölkəyə hələ izah eləməyibsən ki, izah eləyə bilməyibsən. Döyüşən hər bir əskər qazidir. Buna pətə vermirlər. İkinci Qarabağ müharibəsinin, birinci Qarabağ müharibəsinin veteranı pətəsi ona görə verilir ki, ayda 30 manat o əlavə pul alsın. Təsdiq edici sənəddir. Elə belə, dinc dövrdə xidmətdə olmuş əskər 8 manatını, 11 manatını alıb çıxıb gəlib evə. Bu döyüşdə olana qazi deyirlər. Veteran vəsiqəsi ona görə verirlər. Sən bunu niyə vermirsən? Mən niyə deməliyəm? Nə ilə məşğulsuz? Dövlət işində nə ilə məşğulsuz? Bax, Müdafiə Nazirliyində, tutaq ki, hərbi çağırış idarəsində, bölkədə kimsə nə ilə, dövlət adına kimsə nə iləsə məşğul olur. Korrupsiya idarəsi, yazdırsan faktı, Cinayət Prosessual Məcəlləsinə görə mətbuatda yazılan fakt, cinayət təqibinə başlamağa yetərlidir. Yazdırsan, vecinə deyil. Cinayətkar dəstədən yazırsan, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin vecinə deyil. Dövləti təhlükəsizlik məsələlərdə yazırsan, dövlət təhlükəsizlik xidmətinin vecinə deyil.
Təhsildən yazırsan, Eminçikin vecinə deyil. Səhiyyədən yazırsan, nə bilim, o birisinin vecinə deyil. İnternet Bakı şəhərinin mərkəzində sürəti sıfırdır. Jurnalist həmkarlar yazır, Ədil Ədilzadə yazıb. Sıfır. Rəqəmsal inkişaf, nə bilim, Yüksək Texnologiyalar Nazirliyinə adam bir həftədə müraciət edir. Xətaydan, o rabitə qovuşağına biri gəlib baxmır ki, abalam, nə olur? Nəyinsə bu dövlətin adamları məşğuldur bu xalq adına. Bilirsiniz, niyə belədir? Çünki bu dövlətin başında oturanların təfəkküründə vətənə xidmət cəza növüdür. Məsələn, Enullah Fətullayev əsgərliyə niyə aparıldı? Minus 5 idi. Zamin Hacı niyə aparıldı? Minus 5 idi görmə qabiliyyəti. Fazil Mustafayev niyə aparıldı hərbi xidmət? Cəza olaraq. Bu vətənə xidmət cəza növüdür. Nədir bu vətənə xidmət? Vətənə xidmət anlayışı yoxdur, dövlətdə yoxdur. Hakimiyyətə, iqtidara xidmət var. 21 il qabağa yazmışam. Azərbaycanda vətənə xəyanət maddəsi yoxdur. Heydər Əliyevə sədaqət və xəyanət var. Onun adını qoyublar vətənə xəyanət. Vətənə xidmət yoxdur. İqtidara xidmət var. Yoxsa cəzadır. Sən bu iqtidara xidmət edəcəksin. Bir Burzuban kənd məktəbinin direktorunun tərbiyəsizliyinə əncam çəkə bilməyən təhsil nazirindən nə qədər danışmaq olar? Bardakı fahişəyə iki dəfə, birinci dəfə fahişə deyəndə ona gülür. İkinci dəfə deyəndə qayıdır deyir ki, fahişə sənin evindəki qızındır, arvadındır. Olmasa deyirsən, bura niyə gəlirdin ki, bara? Adam bir sözü bir dəfə deyər. Bir müəllim bir dərsi 50 dəfə icra edir. Emin Əmrullayı. Bir sözü bir dəfə dedikdə, əməl edin də, nəzərə alın da. Bəlkə mən sizə böhtan atıram, verin də məhkəməyə. Çağırın da Rəşad Həsənovu. Çağırın da Hacı Şükürovu. Çağırın da Turan Rəfiyevi. Maraqlanın da, deyin ki, bu Çopay oğlu mənim adımı dırnaq içində deyil, kişildir, İttiham səsləndirir. Nə var? Tapın o Burzuban kəndindən birin. Gör, o deyəcək ki, Aydın Caniyev yalan deyir. Ömrü boyu o kətdə olmamışam. Turan Rəfiyevin oxuduğu universitetdə bütün tarixi boyu Aydın Caniyev qədər savadda adam və ləyəqətli adam olmayıb. Cəsarətlə deyirəm. Çünki olsaydı, o məktəbdən Turan Rəfiyev çıxmazdı. Mən Bakı Dövlət Üniversitetini oxumuşam. Görüşürüz, ləyəqətliyəm. Dövlətimi istəyirəm. Turan Rəfiyev haranı oxuyub? Orada bir nümunə olmayıb ki, Turan Rəfiyev ondan utansın. Desin ki, mən oxuduğum universitetdə tutaq ki, Məsudi Dövran olub, tutaq ki, Elşad Səfərli olub, tutaq ki, nə bilim, Əliyar Səfərli olub. Mən ondan utanım. Birdən mənim direktorluğumun, əclaflığımın, rüşvətxorluğumun, tərbiyəsizliyimin səsi sorağı ortaya çıxar. O müəllimlər xəbər tutar, mən rüşvətxoram. Mən öz müəllimə stul atıram. Hələ nazir cəhənnəmə. Biz öz müəllimlərimizdən utanan adamları, onların varlığını nəzərə alıb. Bilər bilməz yox ha. Birdən bilər. Mən bu gün də 55 yaşım var. Mən müəllimlərimin 75, 80, 85 yaşı var. Mən utanıram birdən. Akif müəllim mənim bir yazımı oxuyar. Akif müəllim mənim bir hərəkətimi bilər. Mən utanaram ondan üz-üzə gələndə. Bu boyda dünya mənə dar olar. Biz bütün xırda və orta, böyük, iri məsələlərdə sıfırıq, sıfır. Təsəvvür edin. İndi yazmamışdım. Azərbaycanın ana müxalifət liderlərindən biri tənqidi yazı yazmışdı. Mənim də keyfimin yaxşı vaxtına düşmüşdü.
Mənim haqqımda artıq əskil ifadələr işlətmişlər, içir belə filan zat. Yəni, demişdim ki, Allah üzüzə baxıb ki, mən İlham Əliyev iqtidarına xidmət eləmirəm. Durub bir yazı yazardım və hamınızın səsini kəsərdim, küllü müxalifətin səsini kəsərdim. Yazı durur. 2018-ci ilin iyununda yazmışım. Durur. Yazmışdım ki, bəli, demirsiniz bu iqtidar diktator, prezident diktatordur, rejim korrupsiyonel rejimdir. Bax, demokratik seçki keçirildi. Siz gəldiniz hakimiyyətə. Hər şey demokratikdir Azərbaycan. Bələdiyyə, parlament, prezident seçki demokratik keçirildi və siz gəlib olubsunuz prezident. Sizin hansı biriniz söz verir ki, Azərbaycanı Rusiyanın, İranın, Ermənistanın, Amerikanın təhdidindən qoruya biləcək və necə qoruyacaq? Hamı deyirdi, demokratik ölkə olsun, hər şey olacaq. Buyurun sizə, Ukrayna. Rusbaş Yanukoviç də prezident seçildi. Qərbbaş Yushchenko da anti-Rusiya təfəkkürlü Yulia Timoshenko da başnazir oldu. İndi də Zelenski seçilib, demokratdır. Bütün dünya birləşib Rusiyanın təcavüzünün qabağını ala bilmir. Hələ bütün dünya Ukrayna xalqının yanındadır. Azərbaycanda lap belə demokratik prezident. Hər şey demokratikdir. Sənin xalq, dövlət, millət, hakimiyyət olaraq doktrinan var sənə təcavüzün qabağını almağa. Sənin heç milli doktrinan yoxdur. İnkişaf üçün milli doktrinan yoxdur. Sən qəhrəman axtarırsan. Filan döyüşdə 10 erməni öldürdü. Filan yerdə filan çıxış elədi. 1 milyon tamaşaçı alanı var. Nəyimə lazım ki? Bir tutar ki, 44 günlük qələbə ilə sevinirsən. Bir bu dəqiqə Fərruxla sevinirsən. Gəlin izah edək. Dünya çempionatı keçirilir. 16'da bir, 32'de bir, 16'da bir, 8'de bir, 4'de bir, 2'de bir final. 32'de bir de hamısını ud. 16'da bir de hamısını ud. 8'de bir de hamısını ud. 4'de bir de hamısını ud. 2'de bir de ud. Finalda uduzdun. Senin 100 qələbənin ne xeyri var? Fərruh, senin tam və qəti qələbəndir mi? 44 günlük savaş senin tam və qəti qələbəndir. Onda niyə silahı yerə qoymuşsun? Əgər düşünürsənsə, 5 dənə İskəndər raketi atacaq Azərbaycana. Bunda niyə? Niyə düşünmürsən o 5 dənə raket atılanda önləyici tədbir tapasan? Bunun çox ağır cavabı var, çox biədəb, əskildici cavabı var. Biri 5 raket atacaq, susacaqsan. Biri 5 dənə məscid partladacaq, susacaqsan. Biri 5 dənə bar partladacaq, susacaqsan. Latviyada niyə partlatmırlar? Litvada niyə partlatmırlar? Deməli, sənin xalqının müəyyən hissələri satqındır, küll halında. Rusiyanın, İranın, Ermənistanın, Amerikanın, Almaniyanın, İspaniyanın, hətta Türkmenistanın xüsusi xidmət orqanlarına işləyir. Sənin dövlət təhlükəsizlik xidməti nəyinə məşğuldur? İcra başçılarını tutmağa. Onu da ikisini tutub. 82-si qalıb. Sənin ordun nəyinə məşğuldur? Əgər 5 yox, hətta bir İskəndərin qabağını ala bilmirsə, atılanda nə olacaq? Onun qabağını ala bilmirsə, onda nədən danışırsan? Yaxşı, başa düşdü. Ukraynanın 40 milyon əhalisi vardı, ərazisi böyükdür. Dünya ona da... Yaxşı. Onu da təhsil sistemində qayda yaratmağa deyirəm. Səhiyyədə qayda yaratmağa deyirəm. Vətəndaşların qanun pozuntularına, korrupsiyaya, rüşvətə, nə bilim, monopoliyaya qarşı tədbir görməyə kim mane olur? Biden, Putin, kim?
Kim? Senin sadece vicdanın yoktu ki rüşvet vermeyesin. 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 Oğlunu insan kimi büyütmeyi düşünesen. Büyüteceğim, repetitör tutacağım, haricde okutacağım, getireceğim, prokurör eleyeceğim, polis reisi eleyeceğim, deputat eleyeceğim. Bu ülkede prokurör, polis reisi, deputat rüşvet alır. Yalan danışır. Her birimiz, her biriniz evinizde yalancı büyüdürsünüz, rüşvetxor büyüdürsünüz, korrupsiyonel büyüdürsünüz. 5-10 tane Aydın Caniyev kimi giz düşüb ortaya tırka verirsiniz, dudka verirsiniz, qaza verirsiniz onlara. Ki vətən xalq haqqında danış, nöqsanlardan danış deyənlərin tam əksəriyyətinin oğulları polisdə, prokurorluqda, məhkəmə sistemində işləyir. Heç biri də utanmır. Heç biri də utanmır. Öz müəlliminə qarşı hörmətsizlik eləyən xalq. Nazirimiz hörmətsizlik eləyir. Biz ona susuruq. Nəinki susuruq, hətta elə şərəfsiz, ləyaqətsiz insanlar var ki, onlara Emin Əmrullayevi dəstəkləyir. Tədbirlərindən bizim həmkarlardan biri yazmışdı. Bizi bunların tədbirinə çağırdılar. Nə bilim, lotariya oynadılar, jurnalistlərə pay verdilər, birinə çatmadı. Tumanı çəkdiyindən başına çəkdi ki, mənim hədiyəm hanı? Hədiyəni gətiriverdilər, sonra dava saldı ki, yox, hədiyəni orada adımı çağırıb verməlidir. Onu da elədilər, sənin ölkənin naziri budur. Bir jurnalistin şantaj edəcəyi qədər əski. Amma hansı jurnalistin? Əli Həsənovun. Əvvəl Əli Həsənovun, indi Hikmət Hacıyevin kurasiyasında olan jurnalist. Qalan jurnalistlər onun vecinə deyil. Sən buna susursan, sən öz oğlunu, öz qızını, öz qardaşını, öz qardaşın qızını, öz bacın qızını harası işə qoymaq üçün məktəbə, xəstəxanaya, nə bilim məhkəmədə işə düzəltmək üçün susursan, məndən istəyirsən. Mən deyəcəm, mənim heç kimim yoxdur. Bu hökumətdə, bu dövlətdə işə düzəltməyə heç kimim yoxdur. Mən də istəmirəm, çünki bu hökumətlə işləyən adam birinci, mən bir 88-89-cu illərdə olub, milli hisslər təzə oynardı, milli azadlıq hərəkatı. Şakir Yaqubovdan soruşdular ki, üstad dedi. Soruşdular ki, Şakir müəllim, bu vəzifəyə gedənlər niyə belə olur? Dəyişirlər həmən. Qarşı dedi ki, onları həmən xədim eləyirlər. Xədim eləyirlər, kişilikdən salırlar. Bir insanın ki, doğru olmayan qərarı, qərara etiraz eləmək cəsarəti yoxdursa və etiraz edərsə onu işdən çıxaracaqlarsa, o işdən çıxaracağı halda ac qalacağını düşünürsə, dövlət vətən yadına düşmürsə, nədən danışırsan? Hansı inkişafdan? Niyə mən özümü ağıllı hesab eləməliyəm, deməliyəm? Niyə mən xalqımın hər bir övladını, hər bir yerdə haqqın, ədalətin tərəfində olduğunu görməməliyəm? Niyə mən tutaq ki, Astaranın Bürzübən kəndində özünün müəllimi olmuş, sonra da indi də tabiçiliyində olan müəllimə usulatan Tura Rəfiyevi tumançaq elib kəndin ortasına buraxmağının şahidi olmuram. Əgər bir məktəbdə, məktəb direktoru öz müəllimi olmuş adama və indi onunla müəllim işləyən adama, rəhbərlik etdiyi adama usul atırsa, o kənd onu tumançaq eləyib buraxmalıdır. Niyə mən bunu deməliyəm? Niyə bir icra başçısı, bir küçə fahişəsini gətirib bir rayonda hakimiyyəti ona verirsə, o rayon həmin küçə fahişəsini başın qırxıb küçəyə buraxmamalıdır. Başqa yolu var, Dövlət Təhlükəsizlik Xidməti qanuna əməl edir, deyilən fakta əməl edir, özü tutub Türkiyə sərhədində icra başçısının mavini qarant durub Türkiyəyə insan alverinə aparılan adama buraxıb. Uşaq evinin müdürünü gətirib, maarif müdürü qoyublar. Bu Azərbaycan rayonlarında baş verir. Niyə
vətəndaş qızışıb, mən kimi başdan xarab deməlidir, səhər də çağırıb deməlidirlər ki, sən ictimai quruluşa, ictimai asayişi pozursan, ixtişaslara təhrik edirsən, niyə mən deməliyəm? Niyə? Sən fakt var, adamlar şikayət edib, təhsil şöbəsinin müdürü olub, həmkarların nümayəndəsi olub, yazıblar, göndəriblər. Sən niyə çağırıb bunu vəzifədən azad etmirsən, cinayət məsuliyyətinə cəlb etmirsən və yaxud inzibati xətalar məcəlləsi ilə cəzalandırmırsan? Niyə mən deməliyəm ki, Burzubənd kəndinin cəmaatı, Aydın Coniyev ki, Aydın Can kimdir? Mən pulumu vermişəm, həll eləmişəm. Deyən adamı tumançıq eləyib buraxmamalıdır. Müəllim, nə vaxtdan? Sözünü üstul atmaqla deyir. Mən sizə fakt deyirəm. Lənkəran rayonunun Tükəvilə kəndində məktəb direktoru olub. Qəzənfər Əliyev. Yol, stadionun böyründən keçəndə yarışın səviyyəsində və dərəcəsindən asılı olmayaraq meydançada oyun diyandırılıb. Birdən top gedər Qəzənfər müəllimə dəyər. Sən indi kimi gətirib qoyubsan? Turan Rafiyevi. Niyə mən deməliyəm ki, onun sərhəd kəndlərindəki narkobarın direktorlardan biri müdafiə edir, Elçin Quliyevlə yaxındır. Niyə mən deməliyəm? Niyə mən bir kənd məktəbinin direktoruna görə Elçin Quliyev səviyyəsində özümə düşmən qazanmalıyam? Niyə Hacı Şükürov düşünməməlidir ki, bu ölkədə bütün jurnalistləri çağırıb qonaqlıq verməklə yola verə bilməz, bu ölkədə bir Aydın Caniyev də var ki, qəbul eləməz. Niyə Emin Əmrullayev fikirləşməlidir ki, axı söhbət müəllimdən gedir və mənim o tədbirlərdə pay verdiyim, paket verdiyim jurnalistlərin topası Aydın Caniyevin bir cümləsindən o yana keçməz. Bir vergülündə boğaram onu. Bircə sualla, kimin yazdığı yalandırsa onun anasını. Siz niyə müəllim söhbəti gedən yerdə, təhsil söhbəti gedən yerdə bu qədər vicdansızlığa, əzraflığa gedirsiniz. Nə matoq olub sizə? Avropa Məhkəməsində artıq Azərbaycan Respublikasının Baş Prokurorluğu dələduzluq maddəsi ilə cinayət işi qaldırmağı qadağan edib, qeyri-rəsmi. Avropa Məhkəməsinin əvvəlki işləri, indi bir-bir onlar gələcək. Azərbaycanlılar bir-birinə atır. O qədər iş çoxdur ki, Respublika Baş Prokurorluğu gizli göstəriş verib ki, qaldırmayın, cinayət işləri qaldırmayın. Avropada bizə gülürlər, Azərbaycanlılar bir-birinə pul atır. Erməni sabah deyəcək ki, bunlar bir-birinə pul atanlardır. Biz bunlarla necə yaşayaq? Birazdan Avropa Məhkəməsində Azərbaycan müəllimlərinin haqlarının tapdanması işləri o qədər çoxalacaq ki, Azərbaycan Respublikasının prezidenti göstəriş verəcək. Müəllimlərin şikayətlərini qəbul eləməyin. Budur sizin qurduğunuz ölkə. Siyasətçisinin kişiliyi çatmır etiraf eləsin. Görüntüdə müxalif lider obrazı yaradır, amma o suala cavab vermir. Bəli, ölkədə demokratik seçki keçirildi, sən də oldun prezident. Rusiya 5 dənə İskəndər atacaq. Necə onun qabağını alacaqsan? Heç bir siyasi partiya rəhbəri cavab vermək istəmir. Açıq-aşkar Rusiya yönlüyü, nə bilim qərb yönlüyü, nə bilim İran meyilli partiyalar var. Nə inəcəksiniz onlarla? Heç bir yerdə demir gəlib, beyninin içini qazıyacaq. Bütün Azərbaycan vətəndaşlarının beynində bir ölkə olmalıdır Azərbaycan. Demir onu. Xalq qazanır, ümid edir. Heç nəyə ümid edir? Növbəti siyasi partiyalara, yardımlara ümid edir. Parlamentdə bir yerə ümid edir və onsuz da fikirləşir ki, onsuz da biz nə edə bilərik? Rusiya nə edə bilər? İlham Əliyev edir də. Bizim əvəzimizə də bitər bir cür qoruyur ölkəni. Ona diktator da deyirik, rüşvətxor da deyirik, hələ üstəlik bizə pul da verir. Bu vətən istəməkdir, bu dövlət qurmaqdır. Sən belə dövlət qalacaqsan. Biz qəhrəman axtarışındayıq. Ay, Aydın Caniyev çıxdı, dedi. Aydın Caniyevə də lənət, nəsil nəcabəti nədir? Aydın Caniyev niyə deməlidir? Bu dövlətin konstitusiyası var. Niyə əməl olunmamalıdır? Niyə mən deməliyəm? Mənim qəhrəman olmaq istəyim yoxdur. Mənim xalqın sevilmisi olmaq istəyim yoxdur.
Sadəcə, mən deyə bilməyi bacarıram, biraz da vicdanlı adamam da deyirəm. Başa düşürəm ki, Mansa Musa 14-cü əsrdə indiki dünya sərvətlərində müqayisədə 10 dəfə artıq varlı olub. Hana, yoxdur, yer üzündə yoxdur, heç uşaqlarım 500 neçə dənə də uşağı olub, nə bilim, 100 neçə arvatdan. İşi gücü uşaq doğuzdurmaq olub arvatlara, qızıl yığmaq olub. Bir dənə həccə gedib gəlməyə 5 dövlətin büdcəsi qədər pul xərcləyib. Güya kişi səxavətlidir, Mali dövlətində. Yoxdur, Mansa Musa yoxdur, Stalin də yoxdur, Neron da yoxdur, Nemrut da yoxdur, nə bilim, Churchill də yoxdur. Heç kim heç nə aparmayıb. Mən fikirləşirəm ki, nə aparacam? Heydər Əliyevdən böyük kişi ya, nə aparacam ki? Bütün Azərbaycan onun idi. Güya mənim Azərbaycanda 5000 pulum olsa, bir maşınım, iki villam olsa, mən gedəndə özümlə aparacam. Heydər Əliyev apara bilməyən bu dünyadan heç nə aparmadı. Mən nə aparacam? Mən bunu düşünüb deyirəm ki, eyb yox. Növbəti dəfədə bir ayrı şeydən məhrum eləyirlər, cəhənnəmə eləsinlər. Amma heç olmasa o Lətifəyə dönüb, molladan soruşurlar ki, nə bilim, oruc vaxtı filan şey eləməli. Deyir onları utana-utana. Hətta heç olmasa bir rüşvəti filanı, həyasızlığı, heç olmasa biraz utana-utana eləyin, biraz vicdan olsun. Əgər hər bir vətəndaş, tam səhəmmi deyirəm, istər nazir, istər baş nazir, istər icra başçısı, istər polis rəisi, istər kəndi müəllimi, istər küçədəki dilənçi, evinə gedəndə, axşam yastığının yanında başını qoyan xanımdan utanmırsa və o barədə düşünmürsə, onun əzabları həddən artıq böyükdür. İzahın əvvəldə dedim, Saqib Sabancı Türkiyə dövlətinə kredit verən adam idi. Heydər Əliyev heç kimdən pul istəməyib. Borc istəməyib də bütün ömrü boyu, qürurlu kişi olub. Amma Saqib Sabancı o qədər yaşa kişi idi ki, efirdən ona dedi ki, Saqib bəyə o puldan biraz ver, mən də xərc deyim. O, oğluna corab da ala bilmədi. Amma Jaguar almaq imkanı vardı, ya, elə belə. Səhər Jaguar, gün orta təyyara, axşam yaxda. Naharı İstanbulda edərdi, gün ortanı Moskvada, şam yeməyini Vaşinqtonda elətdirə bilərdi. Elətdirə bilərdi, amma görürsən ki, heç nə eləyə bilmədi. Heç nə eləyə bilmədi. Hətta corab ala bilmədi. Bütün bu sözlər onun üçün deyilir ki, yəni söhbət nədən gedir? Tam səhəmmi deyirəm, bu son vaxtlar, bəlkə də axır vaxtlar başlamışdı Səngər TV-yə, daha çox izləyici baxırdı, 1000, 1500, 2000-ə qalxırdı. Əslində bundan yararlanmaq olardı, yəni narkotik kimi beyinlərinə yer etmək olardı da, düşünmək olardı hansısa konsepsiyaları Səngər TV-yə bağlansınlar, qoşulsunlar. Bilirsiniz niyə? Mənim bir dostum var, Şəmşad ağa. Bir dəfə onunla həyati rəqsinə qulaq asanda bir söz dedi. Dedi ki, həyati rəqsi, bu həyati rəqsini yaranan oğlan ölən dünyadır. İndi bilirsiniz, mən başa düşə bilmirəm, adamlar çıxıb hansısa ağılla danışmağı özlərinə sığışdırırlar. 40 gündür Ukraynada müharibə gedir. Və 40 gündür dünya Ukraynaya dəstək durur. Amma bir agresoru diyandıra bilmirlər. Düşünməli budur. Bu, qoymur adam danışsın. Çünki elə adamlar var, onların həyatı, onların taleyi təkcə özləri üçün nəticələnmir. Onlar yüzdədirsə, bütöv bir bölgə, bütöv bir xalq, bütöv bir region, bütöv bir dövlət təşəkkül tapır. Onlar məhvdirsə, bütöv dünya məhv olur. Biz ola bilmədik. Biz Xocalı faciəsindən heç nə yarada bilmədik. Amma bu çox faciəsini görürsünüz, dünyada nəyin genosid, nəyin
soyqırımda nəyin elə belə hərbi cinayət olduğunu müəyyən edən ölkəyə Azərbaycanda bir dəstə adam tapılıb deyir ki, Buça genosiddir, siz onu genosid qəbul edin. Biden deyir ki, bu genosid deyil. Yəni gedin tullanmağınızın dalıca. Amma Azərbaycanda Roma papasından artıq katolik olmaq istəyənlər ortaya çıxıb. Buçaya genosid desələr belə, Xocalıya genosid deməzlər. Çünki sənin dövlətin vaxtında dövlət başçın onu beynəlxalq səviyyədə qaldırmayıb. Genosid olduğunu deməyib. Cinayətkarın adın, ölkəsin deməyib. Bugün də deyə bilmir. Sənin qanunverici orqanının rəhbəri müstəqil Azərbaycana 30 illik müstəqillik. Azərbaycan SSR deyir. Üzrxahlıq da eləmir. Haqqında adamlar tapılır, texniki, mexaniki səhvə gətirib çıxarırlar. Həmən deməli idi. Azərbaycanın SSR deyəndən sonra həmən deməli idi ki, üzr istəyirəm. Bağışlayayım. O, ruslar apeşil deyir də, çaşdım. Adam üzr istəmir, dünya vecinə döyür, heç arasına döyür. Orada nə deyib? Düşürlər, erməni, nə bilim, axçıya yaxşı cavab verdi, əcəb elədi. Azərbaycan SSR adı ilə əlbəttə yaxşı cavab verdi. Müstəqil Azərbaycan adı ilə o cavab qanı eləmir məni. Azərbaycan SSR adı ilə erməni axçıya yaxşı cavab verdi. Hansı birini deyək? Bülbənd kəndindən tutmuş Bakı şəhərinə qədər. Heç bir halda, heç bir normal işimiz yoxdur. Ətəyində namaz qılınası saydığımız adamların içində belə Rusiya köləliyinə aşiqlik var. Bütün ömrümüz boyu bu adamlara pərəstiş eləmişik, xalqın ziyalısı demişik, milli adam demişik. Bugün statuslarına baxırsan. Dolayısıyla ağıl verir ki, Rusiya ilə hədləri bilmək lazımdır. Ya öləcəksən, ya azad olacaqsan. Kölə, o cür kölə olmağı Zelenski də qəbul edərdi də, eləmədi ki. Bunu qəbul etməyən kimsə olmalıdır da. Biz bugün o ağıl, dırnaqçı ağıllı adamların dediklərinə əməl etməklə sadəcə yap hakimiyyətinin taladığı sərvətlərin toxunulmazlığına qarant vermiş oluruq. Bəli, bu ölkə sabitlik buna görə lazımdır. Heç nə olası deyil. Bu xalq ayağa qalxsa, müharibədə öləcək vətəndaşları dinc dövrdə öləcək adamlarından daha azdır. Çünki bu hakimiyyət bu sərvətləri, yağmaladığı sərvətləri qorunmaq, paylaşmaq, bölüşmək üçün daha çox etiraz edən fəalı ailəlikcə məhv edəcək. Küçəyə çıxıb, Əziz Məviyev Gəncə Təşkilatının sədri müsahibətdən tutub qoyublar içəri. Nə bilim, o birisi gedib yoxa çıxarıblar. Bütün sosial şəbəkə yazdı. İmran yoxdur. Abalam, İmran 21-ci əsr deyə, 21-ci ili də keçib. İmranı küçənin ortasında niyə xəbərsiz götürürsün? Külmədə olanlar bir-birinə xəbər eləyə bilir, evinə zəng eləyə bilir, 1 manat verir, 3 manat verir, 5 manat zəng eləyir. Yolun ortasında adamı götürürsən, imkan verir, xarabasına zəng eləsin, desin ki, mən götürüb filan yerə apardım. Güya sənin çəkinəcəyin bir şey var ki, bandadilə aparmışsan, zəng elə denən ki, bandadilə apardım. Onsuz da hüquqi nihilizm deyil ölkədə. Daha bunu niyə şişirdiniz səlaxı? İndi də mən İmranın qəhrəmanlığına, İmranın zərərdidəliyinə, Əziz Məmiyevin zərərdidəliyinə tamaşa eləməliyəm. Sən adamların əlinə dəstavuz veribsən ki, hə, Əziz Məmiyevin haqları pozuldu, vətən uğrunda fədakardı. Abalam, daxili işlər nazirinin qabağından keçir, nəyə tutub qoyubsan onu içəri? Nəyə onu mənə şişirdirsən? İmranı küçədə niyə aparırsan? İmran neyniyib? Neyniyə bilər? 52 partiya var Azərbaycanda, heç nə eləyə bilmirsən, hə? Biri İmran neyniyəcəksən bunu yolun ortasından götürüb aparırsan? Allah ürəyinizi şişirsin, hövrlənəsin, şərləyəsin sizi. Axı bu yol deyil. İnsan heç kimdən utanmaya bilər, amma evindəki arvadından utana bilməlidir, utanmağı bacarmalıdır. Onu bacarmayanların ölkəsində
Hər hansı müqəddəs dəyərdən danışmaq nakişilikdir. Biz Ukrayna xalqının qələbəsinə sevinəcəyik. Normal insanıq. Dünya da sevinəcək. Biz Ukrayna xalqının qəhrəmanlarını alqışlayacağıq, onlardan sitat gətirəcəyik, onların fədakarlığından danışacağıq. Amma təəssüf ki, biz o sırada olmayacağıq. Ona görə olmayacağıq ki, dünya hakim birliyi də, dünyanın idarə etmə birliyi var ki, Komite Tristadır, 13 Magnat ailəsidir. Onlara paçka gəlmək olmaz. Azərbaycan xalqını nə qədər istəyirsən, paçka gəl, aldat. Azərbaycan xalqı sanksiyalara qoşulduğunu, dövləti sanksiyalara qoşulduğunu bəyan etməliydi. Azərbaycan dövləti işğalçı imici və kleymosu yarlığı üstünə yapışmış Rusiya adı sülh məramlı olan işğalçı məramlı qüvvələri Azərbaycandan çıxartmalıydı və müttəfiqlik sazişindən imtina etməliydi. Bu olmadısa, əmin olun, o deyir, yetim, güclünün ahı gücsüzdə qalmaz. Biz bu iqtidarla bacarmadıq. Və bugün ona görə bunu deyirəm ki, bir ildən sonra Azərbaycan oliqarxlarının, Azərbaycan hakimiyyətinin bizdən taladığı sərvətlərə embargo qoyulanda, qəsb olunanda, alınanda Azərbaycan daha ki, siyasi partiyaların rəhbərləri deməsi, biz demokratiya uğrunda vuruşduq. Heç nə uğrunda vuruşmuyoruz. Heç bir təklif vermiyoruz. O pullar Azərbaycandan yağmalanan pullar. Alınacaq Azərbaycanın oliqarx məmurlarından. Vasitəçilik edirik, aqsaqqallıq edirik, deyirik. Siyasi, Azərbaycan siyasi kuryerliyi ilə məşğuldur. Siyasi kuryerliyi edir. Və dünyanın süper gücləri, 13 o Magnat ailəsi, Komite Tristə filan zat bunlar hamısı yerbəyir edəcəklər. Yerbəyir edəcəklər. Və biz əgər sevinəcəyiksə ki, Ziya Məmmədovun, nə bilim, Ramiz Mehdiyevin, Kəmaləddin Heydərovun, Rəfail Mirzəyevin, Naxçıvan klanının yağmaladığı pullar onlara qismət olmadı, biz buna sevinəcəyiksə, həm də biz ona da kədərlənəcəyik. Azərbaycan bir daha dərənin dibinə yuvarlandı. Kimlərsə kef elədi, yedi bu 30 il Azərbaycanın sərvətlərini, yedi taladı kef elədi, arvatlarına qəşən penyuarlar aldılar, tuman aldılar. Amma bu heç nəyi dəyişmir. Kərə yiyən də yaza çıxır, tərə yiyən də. Salamat qalın.